dəqiq qazan əsgərsin prezidenti tanap alə baş komanda qanının birinci xanımı mehriban xan maliyeva sizə müraciətim var sizdən artıq dərdlə xahişlə bir azərbaycanlı kimi özüm azərbaycan xalqının yurdunun istəyən çəndə 13 illik təhsilə qoydum alamam 2008-ci ildə orta məktəb bitirmişəm tam orta təhsilə Sonra 2008 oktyabrdan 2010 aprelə qədər müddətli hərbi xidmət etmişəm. 2017-ci ilin aprel ayından 2019-cu ilin aprel ayına qədər müddətdən artıq hərbi xidmət xərbi qulluq etmişəm. Tank mexanik sürücüsü kimi e, 2010-cu ay deməli 2020-ci ildən, yəni 44 günlü döyüş ərafəsində dıran başda. Amma bir şey demək istəyirəm ki, bax mən imeyli buna görə böyürəmisə həftə qoymuşam ki, mən e, cənab Alibaş komandan, Azərbaycançasının prezidenti İlham Əliyev cənabları, e, sərhəd qoşunları komandanlığı mənə məktub göndərsənsə, şey, yararsınızam. Bəs yararsamsa, yaxşı mən könüllü olaraq döyüşə gedəndə Qarabağ urduz. 70-80 nəfərin üstündə mən starş gedəndə tank sürəndə, boyaq mermi atanda, boyaq mermi atışına girəndə bu kimi şeyləri mən eləyəndə yaxşı siz niyə deməzsiniz ki, sən yaraqsan, nəgənsən bu tankın içində hazırlaşsan döyüşə döyüşəcənsən. Mən yaraqsıdımsa yaxşı nə gəzirdim orada. Nə gəzirdim? Mən bayrağımın altında mənim Nərbənəstimdəki qadınlarımızın şərəfi, qeyrət naminə getmişdim. Amma ki, bugünkü gündə mən işlə təmin olmaq tələb eləyəndə milli ordu sərəd boşu mənə yaraqsız deyir. Niyə? Cərizə cavab ver. Xaş edin. Ata demə istəyirəm ki, mən öndəki videolarımda vurğulamışdım ki, problemlərim nədir? Problemime mə görə mən iş e, və ya dövlətdən kömək istəmişdim. Mənim bu günkü, hazırkı vəziyyətim çox pisdir və son qərarə gəlmişəm öyrəyərimi satıram. 50.000 dollara, 50.000 avro dollarına. Bu videonu xahiş edirəm maksimum dərəcədə paylaşaq. Mənə kömək edə bilərsiniz ki, bu video paylaşılsın. Kimə ehtiyacısa, e, Artıq əsət kimsə danışmadan, yazmadan sizdən xahiş edirəm. Kimsə də başqa bir şey düşünməsin. Bu mənim tam göz fikrimdir, can mənimdir və tam qəti fikrindən satma qərarına gəlmişəm. Varsan nömrəm qeyd eləməşə bilərsiz. Salamun aleykum, hörmətli seyirçi. Mən Əliyev Ramil. Kürd yolu, Hazgarburlar kəndi. Mən İkinci Qarabağ döyüşlərində tələbiyan travma almışam. Sol ayağım zədəlmişəm. Gözümdə, sağ gözümdə zədəlmişəm. Böyrəyimdə zədəlmişəm, ciərlərimdə zədəlmişəm. Qolumda zədəlmişəm. Təmiz işləmək hüququm yoxdur, işləyə bilmirəm. Bundan qabaq işləyirdim, təhəllüş edirdim, döyüşə gedəndə üç ayda ailə qalırdım, ailəmi saxlayırdım. 5 yaşında körpə uşağım var, özümü və ailəmi. İndi evim yoxdur, evim olmadığına görə Bizək də qayınatamın yanında qaldım. Sən mürəbbəbə sığınadılar, sığınmışam bura. Anam rəhmətə gedib, atam da ayrılıb. Bizdən adamlar ayrılıb. Hə də ayrı ailəsi var, ayrı yaşayır. Mən qalmışam ortada. Yaşat fondu da bizə eləyə zəng vurur, bizə yalanın başa çevirir. Belə verir bizə. Yəni bizim qarda, mənim qarşıma şat qoy, sənə ev əşyası verəyəm və nəsa bir ə alət verək. Mən 200 dəyərində alət verə görə mən mənə müalicə elə. Mən deyirəm mən evdə yaşaşasam nə edirəm? Mən evdə yaşaşasam hara qoyacağam? Hara qoyacağam mən evdə yaşaşasam? Küsəyə qoyub küsədə yaşayacağam evdə yaşaşasam. <coughs> küsədə yatarsa mən alımım yoxdur ki, ailəm mən küsədə saxlamayacağam ki. Və yaxud mən 200 dəyərində nəsə bir alətini yeyinirəm. Mən bu işə bazarda işləyə bilməyəmsə nə edirəm mən? Necə eləyəm mən onu? Mənim ayağım şəhər tərəfə sal şəhər tərəfə yerə çatmır mənim ayağım. Vaxtı axı axı gəzirəm sola çıxan mağazində gedirəm, gedirəm evəsinə salmağa, qaydanda məbsuq ola gətirir bura. 2 gündür mən yuxu yox, üzünə həsrətəm. Skoru gəlim, iynə qoyub sonra yatazır məni səhər-səhər. Yolda mən suzurgə keçidmişəm, yıxılmışam bir az. Skoru şəkillərini də tələb sizə baxarcız. Skoru özü yoruldu, kömək edir, yardım göstədir məndən. Mən öz götümdən 2 dəfə getmişəm Balensiyalara müraciət edmişəm, 10 gün, 10 gün müalicə götürülmüşəm öz götümdən. Mən nə icra hakimiyyətinin baxmır, nə Ya rifat fondu baxmır, nə dövlət baxmır. Biz dikdik, alınmaçı vururduq, döyüşdük, gəldik. Anlaşdıq, gəldik, torpaqlarımızı aldıq. Düşmən taptağının altından aldıq o torpaqları düşmən əlindən, taptağından aldıq. İndi də bizim sağlamlığımızı qaytarsınlar, biz sağlamlığımızı tələb eləyirik. Mən heç nə, başqa heç nə istəmirəm ki, mən deyirəm sağlamlığımı qaytar, mən özüm germişliyimi, öz ailəmi saxlayım. Qaytıra bilmirsən, onda mənə çıxıb pensiyamı verdin, pensiya ver. Mən rahat ailəmi saxlaya bilim. Evim yox, eşim yox, işim yox. Işim yox özündəki bərbad vəziyyətdə işləyə bilmirəm. Salam dostlar, hər birinizi xoş gördük. Bu günləri canlı yayımda qonağımız Qazi Qadir Cəfərovdur. Onun öz şikayətləri var və onları dinləyəcəyik. Amma ilk öncə videonu bəyənin, paylaşın, daha çox insan izləsin. Mən öncə Qadir bəydən 44 illik müharibə haqqında qısa fikirlərini öyrənmək istəyirəm. Müharibə necə keçdi? Əskərlərimizin muharibədə əhval-ruhiyyəsi, hansı döyüşlərdə iştirak edib, bunlar haqqında xəbər edən bizə Qadir bəy ə, suallarımıza cavab versin və sonra şikayətlərini dinləyəcəyik. Buyurun Qadir bəy, xoş gördük sizi bizim efirimizdə. Çox sağ olun ki bizə vaxt ayırdınız və bizim ə, kanalımızın qonağı oldunuz. Buyurun. Salam mələkəm, ədəbə halınızı xoş gördük. Siz də xoş gördük, müəllim. 44 gün gerə muharbədə sentyabrın 27-sindən başlayan döyüşlərdə fezolisti iqtiamətindən gedən döyüşlərdə iştirak edəmişəm 27-dən 30-una qədər. Ondan sonra ə, döyüşlərdə Cəbrayil qrupunda, Şoğ qrupunda gedən döyüşlərdə də iştirak edəmişəm və səfər, ə, günü, 2 dəfə yaralanmışam. 1-ci səfər Cəbrayil 10 oktyabrın 10-nda atəşxəst verilən günə saat 2-də kiradərlərlə də kira yaralanmışam çarağımla. 2-ci səfər isə yaralı olub da döyüşə qayıtmışam əmaliyətdən çıxdım oktyobrun 23-cü 70 əm döyüşlərinə biz o daşaltı əməliyyatın yerinə yetirən zaman noyabrın içində ikinci səfər həm ayağımdan həm də ki sağ gözümün görmə qabiliyyətini itirmişəm. Döyüşlərdə çox əskərlərimizə döyüş əfval ruhiyyəsi, ruhiyyəsi çox yüksək idi, həqiqətən. Yəni biz də qarşımıza məqsəd qoymuşduq ki, biz torpaqlarımızı azad edək. Mən 2015-dən xidmət edirəm asker idim onda. Aprel döyüşlərində iştirak etdikdən sonra e, gizir kimi hərbi xidmətimi davam etdirmişəm. E, Füzuli vic e, valı e, yaranda Alahanın istiqamətindən Füzuli qonunda gedən döyüşlərdə yəni e, xalqımızın dəstəyini, öz əsgərləriniz dəstək olduğunu gözüm şahid oldum və çox qürur hiss edirdim, bəxt eləyirdim ki, mən Azərbaycan e, oğluyam və Azərbaycan paxtaların işğaldan azad olunması uğrunda gedən döyüşlərdə mən də iştirak edirəm. O tarix yazanlardan biri mən olmuşam. Ə, döyüşlər sizə də öyrəşirəm. Qadirə döyüşlər gedəndə hiss edirdinizmisiz? Siz yəni biz qələbə qazanacağıq. Yəni ermənlərin qarşı tərəfdə əhval-ruhiyyəsi necə idi? Qaçırdılar mı süngərləri qoyub? Yoxsa onlar da sona qədər sizinlə döyüşürlərdimi? Yəni Xahiş edirəm bu haqqda da qısa bir az danışın. Əvvəl başlayanda həqiqətən də yəni biz bizim qarşımıza məqsəd oy idi ki torpaqlarımızı azad eləyək. Düşmən e, deməli siftdə qaçmırdılar, sözün açığı, döyüşlərdən qaçmırdılar. Yəni sonra gördülər ki o Azərbaycan əskəri bunlar bizi yaralayır, biz bunların üstünə gedirik, yaralı, yaralı. Amma yüze gördülər ki bizlə bacara bilmirlər, özləri qoyulmuş öz torpaqların, bizim torpaqlarımızdan rədd doldular, qaştılar, getdilər. Yəni bütün yönlərdə qələbə bizim oldu. Bizim qalağımızda məqsədimiz oy idi ki Yəni bilirdik ki, bu tor torpaqlarımız uğrunda biz şəhid də olsaq belə, qazi də olsaq belə, yəni döndü yox idi. Yəni şəhid olana qədər döyüşürdük biz. Bizim çünki danışın, danışın bu gün. Buyurun. buyurun, buyurun danışın əlbəttə. Sizin bizə qarşımızdakı məqsədimiz o idi ki, torpaqlarımız azad olsun düşməndən. Çünki 30 ildə o həsrəti dözə bilmədik ə döyüşdünüz, yəni ə, necə deyim, gülləyən qabağından sinəniz açıq getdiniz və bir çox şəhid verdiniz, yəni bir çoxumuz qəzi oldu. Çox təəssüf. Bəs yaxşı döyüşdükdən sonra qayıtdıq, yəni qayıtdınız, qəzi oldunuz. Hansı, ə, necə deyim, hospitala get getdiniz, şikayətlərinizi kimə bildirdiniz? Sizin şikayətlərinizə nəyə görə baxılmadı? Xahiş edirəm, bu haftada danışın. Siz Papalin hospitalından danışdınız. Orda bizim izlərim də bir çoxu yazılır ki, orada ayrı seçkilik var. Orda qazilərimizə qazilik verilməsində necə deyim, problemlər yaranır. Xahiş edirəm bu vaxtda danışın. Bəli, deməli bizim de, məlum gedir Papalı hərbi qospitalında ki, ə, mən kirəmə yaralanmışam. Mənim sağ gözüm görmür. İlkin diaqnoz gözümə qoydular ki, sənin gözün 20, şey 50%dur. Dedim, ola bilməz ki, mən bir dənə hərfi, böyük hərfi oxuya bilərəm də namonitoru da. Necə ola bilər ki, mənim gözüm 0% görə bilər? Gedim ondan da məyalanmamışdım da, mən yalan deyirəm. Daha şeydə mənə göndəriş verən Zərfəliyevə gedim gözümü yoxluyum. Gözümdə mənim şikayətim var, ağrılarım var, başımda ağrılarım var, ayağımda qələpə var. Yeməkdə çətinlik çəkirəm, bəzən soyuq olur. Çətinlik çəkirəm. Saat 3-4 olur, mən yuxu yata bilmirəm. 2 dənə dərman verdilər, narkotik tərkibli dərman. Atırsan, bütün günü beyin keyi. Heç nə hiss etmirsən. Lakin ona baxmayaraq yenə də yuxu yatmaqda mən çətinlik çəkirəm. Mənim kimi qazilər var ki, Papalinə gedirlər, öz, eee, komisiyadan keçirlər, öz əlillik dərəcəsini almaq çətinlik çəkirlər. Sahil Babayev bizə baxmır. Əmək və Əhalinin Sosial Müdafiə Naziri bizə bir cana yanaşır. Biz qazilərə bu günkü gündə dəyər-qiymət vermirlər. Nə icra batçısı, nə məmurlar istər olsun Qəleğan rayonunun icra batçısı, istər olsun Azəbədi rayonunun icra batçısı, bu günkü gündə bizə olan haqsızlıqlarla biz həqiqətən də keşki şəhid olardıq o gözəl zirliyə biz də çatardık amma belə əziyyət çəkməzdik. Bugünkü gündə Beləbən rayonun icra başçısına, keçən şəhidlər xiyabanına baxılan aram nurəyə axılır. Ot dizlən, Naməlm şəhidlərimizin üstün götürmükləri 1992-dən qana şəhidlərimizin, Naməlm şəhidlərimizin və e, necə deyirlər, indiki olan şəhidlərimizin bugünkü gündə üstün götürmüldü və şəhidlər xiyabanından e, ab əbəd daşdırma işləri aparılır. Çox haqsızlıqlar olunur. Həm şəhidlərimizə qarşı, həm qazilərimizə qarşı gününcü günlər öz qrupğumuzu almaqda çətinliklər çəkirik. Hara da müraciət edirik, müraciətimizə baxmırlar. Çünki onların öz evladları gedib döyüşmür bu torpaqlarda. Torpaqları alan hamısı casıbın evladlarıdır. Casıqlar aldı. Çünki o ürək casıqlardadır. Nazir məmuru evladlarında o ürək yoxdur. Gününcü gündə bax ansız nazir evladını göndərirsə, əgər ə e, keçsin. Məsələn, öz istirahəti üçün pul ayırırsa, bir dəfə də o pulu ayırsın şəhidlərin ailələrinə, şəhidlərin evladlarına. Hansı ki, bir dəqiqə axtarışda olan e, şəhid şəhid e, oğlunu axtaran var ki, dəqiqə tapılmır. Nə şəhidi tapılır, nə əsirliyi barədə məlumat verilir. Həmin bütün e, üç əsgərlərimiz də var yəni. Bəli, bəli. Ə gətirmişsiniz. Bax, videolarınız bizim kanallarda dəfələrlə yayımlanır. Siz öz şikayətlərinizi dilə gətirirsiniz. Bax, bu videolar yayımlanmasından sonra heç icra nümayəndəsi, icra hakimiyyətindən kimsə gəlib sizinlə maraqlanır,mı və ya da ki, ə, dövlət sosial müdafiə fondundan sizə kimsə zəng vurub maraqlanır,mı? Şikayətiniz nədir, nəyə görə belə yansıxla edirsiniz? Kimsə sizinlə maraqlanıb bu vaxta qədər icra hakimiyyətinə Mən üzr istəyirəm, ana 3-cü qrup astma xəstəsidir. Tam 1992-ci ildə sol başına yoxuna güllə yara salıb başının bir tərəfi keramik addı. Heç arada evim yox, nə maşınım yox, yerdən gəlirim. Yox. Buna baxmayaraq sosial müdafiə fondundan ə, axırın səfərcək gəlmişdi ki, sizinlə ailə vəziyyətinə bağlı problem maraqlanacaq. Demək olar ki, 20 gün keçib heçdə bir problemlə maraqlanan yoxdur. 4 ay kirayəni vermək təbəti istəyirəm. Kapital Banka yazı göndərmiş idi cənab prezident aparatına ki, kretdan bağlı kömək olsa, yaşat fondundan bağlı kömək olsun. Siz fikir verin. Benim, mən mənə xəftanı götürüb yüngül yazsın. 2 dəfə yaralanmışam mən. Həmin diaqnozlarına deyir ki, sənin düşmə. Deyirəm, məndə bax bu diaqnozlara, bax gör hansı tarixlərdədir. Deyir, yoxu vermirik. Get hara şikayət edirsən elə. Başa düşun, mən öz başıma çıxıbdı. Bu nə qiymət də 550 manatı bizə belə çox gəlir. O 550 manatı mən gətirmişəm Şuxuya, şuradan qaydıran, Bakıya, Baqıdə gedib taksilərə, ora get, bura get, get elə olmur axı. 550 manat məvacib alırsınız, eləmi? 550 manat bu sığorta bucaq pula verməli idi. Onu da vermədi. Yarandığınıza görə. Bəli. Yara yara, yara. Çox təəssüf. Müraciət eləmişik də Xanım Prezidentimizə Telegram-a vurmuşam. Hələ də bir 10 gündən artıqdır ki, bir səs soraq yoxdur. Nə üçün get hə, şikayət edirsən elə? Başa düşmürəm. Xanım Prezidentimizin əmri var. Özü də videoda özünüzə görmüş görmüş olarsınız ki, Qazidəri, şəhid ailələrini, veteranları incitməyin. Döyüşçüləri incitməyin. Necə yəni siz cənab prezidentin əmrini yerinə yetirmirsiniz belə çıxır. Sahili Babayev, ondan sonra Səhər İdarəsinin rəhbərliyi, Yaşat Fondu. Yaşat Fondu mənə deyir ki, sən şadətləndirməmirəm. Mənim kağızım var da, qanunluğu kağızım var ki, məsəl üçün bax bu kağızdır. Burada yazılıb ki, bu Azərbaycan ərazisi bütövlüyü uğrunda gedən döyüşlərdə bu yaralanıb. Yaralanıb, falan-falan diaqnozları və komissiyaya da göndərmişəm ki, bax gözüm görmür. Sağ ol gözüm görmür, mənim maddi cəhətdən problemlərim var. Bu barədə mənə köməklik edin. Qrupumu alması barəsində də yazmışam. Dəfələrlə Nazirliyi olsun, Müdafiə Nazirliyi olsun, digərisi olsun. Bugünkü gündə həqiqətən də qazılara dəyər qiymət sizin kimi Azərbaycan xalqının gözəl evladlarından başqa kasıb evladlarından başqa biz qazizəriyik, sevilib, ondan sonra dəyər qiymət verən yoxdur. Mən bir siz nə istəyirəm? Hansı ki, o döyüşlərdə ki, necə xalqım qalmışdsa, əyə öz əskərin arxasında isə, xahiş edirəm bundan sonra da belə olsun. Biz bir olaq. Biz birlikdə gözləyək. Necə ki, bir olduq, varpaqlarımız azad olundu. İndən sonra da xahiş edirəm ki, bir olağın bizə dəstək olun. Biz kasıblara, bizim heç kimi necə deyəndə, bizim ə, başqa bir yerdən bizə dəstək olan yoxdur xalqımızdan başqa. Tam bir ədirədir bu dəqiqə hal-hazırda. Ə Qadir bəy, siz deyirsiniz ki, icra ha ə, hakimiyyəti heç bizimlə heç vaxt mara ala bilməyib. Siz hansı ə, rayonun icra hakimiyyətindən konkret olaraq şikayət edəcəyəm? Yəni, siz hansı rayonda ə, qeydiyyatdasınız və hansı rayonun icra başçısından şikayət edirsiniz? Qədir rayonun icra başçısından şikayət edəcəyəm. Ağcaqədər rayonun icra başçısının tərəfindən Hansısa onun məbilini yoxsa köməksizə zəng eləmişdi bir bir ay olar. Hə. Naratonun araşdırma faylıdır. Elə o gedin gəlib, nə telefona zəng eləmişsiz, çatmır və yaxud da qeyrə. Belə. Dövlərlərdə iştirak edəm sizə, yəni qutlu günlü müharibədə. Orda hansısa bir varlının övladını və yaxud da ki, nazirin qohumunu elə bir şey eşitdinizmi? Yəni yanında döyüşən əsgərlərdən heç. Yəni bilirəm eşitmirsiniz, amma bunu sizin də ə, dilinizdən eşitmək istəyirik biz. Xeyr, Həsən hansı nazirin hansısa məmurun övladı, əgər o döyüşlərdə də iştirak edərsədi. Yadınızdadır bir dəfə, e, dedilər ki, Həsən nazirin övladı getdi, keçdi qeydiyyatdan, döyüşdən e, bir-iki ay. Əli Əldər oğlunun iki övladı hərbi e, səfərbəliyə gedib könüllü şəkildə adlarını yazdırmışlar, amma müharibə vaxtında yoxdur. Gözdə fərdan asmaqdan ötürü idi. Amma o dösünə vaqin komandlarda nə qədər pul verib adını sildirən insanlar vardı. Halbuki müğənnilər də demişdi. Bax üzr istəyirəm. Bax o o şey məndə öz Facebook səhifəmdə yazmışdım. Hətta məlum dostum da mənə irad tutmuşdu ki, yəni bu sən sübut edə bilməzsən bunu, şərə atırsan. Bəlkə mən də eşitmişdim ki, vayn komandlarda, yəni hərbi komisarlıqlarda 3000 manat, 4000 manat verib ə, səfərbərlikdən adını sildirən olub. Yəni mən bunu eşitmişəm, doğrudan eşitmişəm. Amma buyurun, davam edeyim. Bəli, bəli. Halbuki mən o neçə komisarlığın kams rəisinə apardılar. Titxəir tərəfindən saxlanıldı onun soranə. Bu işə qutaraq qutar idi. Onu saxlamağın mənasısı yox idi. Davo elədiyin, elədiyin, yedin, yedi, dağıtdın, dağıtdı. Qasımın balaları da şəhid oldu. Bu gün də biz topaq uğrunda döyüşmüşük. Allah şəhidlərimiz hamsına rəhmət eləsin. Şəhidlərimizin anasının qarşısında, valideynlərin qarşısında baş əyirəm. Allah şəhidlərimizin evladlarına səbir versin, ailələrinə səbir versin. Şəhəditin gözəl bir məqamıdır. Sadəcə onlara bu günkü gündə şəhidimizin ailəsinə dəyər qiymət verməlidilər. Hansısa nazir, hansısa deputat özü Ə, evladı gedib iştirak edənməsə də o da onun evladıdır. Ən azından evladına görüm baxım edəndə şəhidləri nəzərə almalıdır. Sabahçı gün o torpaqlara ayaq basanda, ondan qan i vuranda, şəhidimizin gözəl qanının, qazinin qanının iyisi vuranda qoxusu gələndə vururlar. Onu halallıqla, onu qoxlasın. O torpağın havasını halallıqla o qoxlasın ki, bilsin ki, qazinin, ə, şəhidin, ondan sonra döyüşçünün, Azərbaycan əskərinin sayəsində alınbu torpaqlar dəmir yumruq oldu, birləşildi. Cənab prezident demişkən, yetdi torpaqlarımızı azad edədik. Bügünkü gündə Qaziş şəhidə dəyər verməyəndən sonra sən hekimisə, hansısa deputatdan, hansısa nazirin, hansısa icra başçısının ixtiyarı yoxdur ki, o torpağa gələk kiyməyə qonbasaq. Başa düşsüz məni. Amma ə, azad olan torpaqlarda birinci villaları elə deputatlar, məmurlar tikdirəcək. Yəni bunu da bilirik ki, birinci bir ədalətlədirəm. Onu mən bilirəm. Onu bir 3 ilə 4-lər gözünüzün sizə şahid olasınız ki, hansısa bu plan kəsinin evidir bu. Deputat plan kəsinin evidir. Hansı nazirin eviydi bu? Bəli, bu belədir. Onu nə bilim, mən həqiqətən o təmiz boğuluram. İndi ki bizə onlar haqsızlıqları üşə dözə bilmirəm. Bir də eşidirsiz ki, mən olmayıb qeyri-qazi olsun, canına qəsd edir. Sorudadın, deyirlər ki, psixoloji cəhətdən durumu vardı, yerində değildi. Qazi mənim yanımda Papalin qaçıb, özünü doğradı. Hansəçi qrupun verəmir dəyğəndə yaralı idi, ağır yaralı idi. Sürü nə sürünə gedirdi keçirdi. O, o atırdı bunun üstünə, bu atırma münasibətinə. Belə olmalıdı görək axı. Dövləşləri gedəndə elə deildi, yalvarıb yapışlan, xahiş, minnətlə içəri düşdü. Özünüz qaçıb gizləndə şəhərdə döyüş vaxtında gördünüz provkola. Görmürdük. İndi amma gəsin şəhərə, şəhərdə, şəhərdə maşınla yərmək olmur, getmək olmur. O çox təsirsiz. Hə, amma insanlar sizin kimi qazilərin arxasında durmur amma çox təəssüf ki, indi hal-hazırda ömrüm insanlar amma birbaşa deyirəm gəl yanına farsaq verib keçir. Onun döyüş vaxtı farsaq verərdin, gələr də farsaq verərdim. Gedirəm qavağa, mən gedirəm döyüşməyə, farsaq verib gələrdim Füzuli istiqamətinə, Cəbrayil istiqamətinə gəlib farsaq verərəm. Görürsüz farsaq verə bilərdi. Yoxa çıxmışdız ya yoxuduz. Bəki də də evdə yatırmınız. Bəki də hansısa xarici ölkədə olacaq. Gəlib orada farsaq verərdiniz maşınınıza. Çox təəssüf ki bəli düz haqlısınız biz məmurları, nazirləri, deputatları bir kənara biz xalq olaraq da bu günləri qazilərimizə qarşı çox laqeydik, doğrudan çox laqeydik. Yəni biz mən şəxsən sizə təşəkkür edirəm. Sizin kimi qazilərə təşəkkür edirəm ki, yəni 44 günlük müharibədə ə, torpaqlarımızın bir kısmı işğaldan azad olundu və o qədər şəhid verdiklərin onların bütün vadiləri qarşısında, yəni şəhərlərimizin, bütün şəhərlərimizin vadiləri qarşısında başədirəm. Çox sağ olsunlar borcu yox. Yəni borc ö, bunların borcunu ödeyə bilmərik, pulla da ödeyə bilmərik. Yəni belə heç bir şeylə ödənməz onların borcuz. Yəni sizin borcunuz pul ilə ödənməz. Oradan deyirəm, amma biz hal-hazırda sizə qarşı da laqeydlik eləyirik. Ona görə də mən öz adıma ə, sizdən və bütün qazilərdən üzr istəyirəm ki, xalq bu gün qazisinin arxasında durmur. Amma mühalə hazırda sizin qeyd etdiyiniz kimi xalq olaraq biz bütün dəyüşlərdə, yəni hər gün qələbə xəbərlərini eşidəndə küçələr axışırdı, bayraqlar, bayram abı havası, amma bu günləri qazilər unudulub. Bu günləri həmin bayram abı havasını bu xalqa yaşadan qazilər unudulub, çox təəssüf edirəm. Buyurun Qadir bəy Son sözlərinizi deyin, canlı yayımə yekunlaşdıraq. Əgər ürəyinizdə nə keçir, nə istəyirsinizsə buyurun deyin, yəni efir sizindir. Müraciət edir, bizim hərbi qulluqçulardan yaralanıbdı. İndi hal-hazırda xidmətdədir. Başlayan nəsbli Orxan. Bügünkü günə müraciət eləyir ki, mən bəs ailə vəzifətinə ara qədər bir oğlu evladı dünyaya gəlib, çətinliklər də olsa şükürlər olsun, dünyanı elə ki, bugünküdakilər ki, dünyaya gəlib bu evladıdır. Onun müraciətinə belə baxmırlar ara müraciət nazirliyə müraciət edirlər ki, daxili xidmət qanununun 6-cı maddəsinə əsasən, yəni hərbi qulluqçuların müraciət qaydəsi var. Birbaşa müraciət etmək elə bilməz. Amma ə, bu müraciət eliyibdi hərbi səbəbə, bunu yaşayış yerinə uyğun hərbi sərhədə köçürməsi barəsində. Deməli, götürüb ə, ona nazirə burada müraciətinə baxılmayıb. Dağınca da yazıbdı, prezident aparatı. Ə, üzr istəyirəm nazirliyə. Götürüb ona töhmət veriblər. Posta xidmət ediyən, cəfədə xidmət ediyən Nəcə olur ki, zabitə sən töhmət verirsən. Sən onun problemi ilə maraqlanmaq əvəzinə sən götürsən hər bir quluça töhmət elan edirsən. Töhmət elan edəndən sonra gəlib bundan pul istəyirlər ki, sən bir belə pul ver, səni perova edib ürəyin istədiyini. Yəni budur bizim bizə qoyulan dəyər-qiymət bu günkü gündə. Hazilərimiz tanıyiram ki, qrupların verə bilmədilər. Hazının Hacı Əliyev bu günkü gündə öz qrupunu gözün itiribdi, 3-cü qrupda dilər. Ondan sonra qazilərimiz var ki, bu günkü gündə öz qrupuna almaqda çətinlik çəkir. 50 dənə tişqoqlar, bir dənə gizirimiz var, çəkrətin gizridi. Göt diyarında, su diyarında sümük qırıqları var, götürüb onu şey edirlər, şahadətlandırmasını vermirlər. Bu, yəni bax, ona görə də danışdıqca asərdəşirəm. Yəni özümdən asılı olmur, çox bir də pisə oluram. Həqiqətən ki, bu günlərin canan prezidentimiz, yəni səsimizi çatdıran yoxdur. Amma bir dənə yüngülvari bir şey də paylaşan kimi, bir ədəb bir şey paylaşan kimi, o bəsubat paylaşırlar bütün xəbər səhifələri Allah hamd olsun bir dənə çıxırsınız xəbər azdır bax faq faktdır çox belə səhifələr tan belə münasibətinizin olduğu səhifələr var ki yəni qaziləri bu günkü günə böyük səhifədə olsa da dəstəklər Allah sizlərə bir də canınız sağ rəisin minnətdaramsa təşəkkürümü də yollar kim salınızdı bütün qazilərimizə buradan səsləndiririk ki yəni kimin şikayəti varsa bizim efir bütün qazilərimizə açıqdır yəni siz də öz qrupunuzda deyə bilərsiniz, kim istəyirsə məndə ilə əlaqə yaratsın, biz onları canlı yayımə dəvət edəyik. İstədiklərini, yəni istədikləri, insanlardan istədikləri, qurumlardan şikayətlərini burada dilə gətirə bilənlər. Çox sağ olun Qadir bəy, mən sizə çox təşəkkür edirəm. Vaxt ayırdığınız bizim izləyicilərimizə öz şikayətlərinizi çatdırdınız. İnşallah sizinlə maraqlanan olar. Ümid edirik ki dövlət qurumları sizin bu şikayətinizə vaxtında cavab verər. İnşallah bu intihar qazılarımızın intihar hadisəsinə gəldik idi. İsə mübarizə aparın, öz hüququnuz uğrunda mübarizə aparın və haqqınız olanı inşallah tələb edib alasınız. Çox sağ olun Qadir bəy, təşəkkür edirəm. İzləyicilərimizdən də xahiş edirəm yayımı paylaşsınlar ki, qazımızın şikayətləri daha çox insana çat. Təqdim etməkdə vaxtını ayıran bizə bu aləmdə dəstəklədiyi üçün bütün bu video üçün qarşısına çıxsa öz təşəkkürümü bildirirəm. Allah hamızdan razı olsun. Allahu orada cevapla edersin inşallah. Sağ ol. Sağ ol. Sağ ol. Teşekkür ederim.